Hər kəs elədiyini almamış bu dünyadan getmir. Mən almayanda da balasının qabağına çıxardı. Hamı da bilsin ki, 6-cı sinif kitabında Azərbaycan dilində bir südlü sıyıq var. Bir şagird çox kasıbdır, corab toxuyur, balası satır. Uşaq heç nəylə dolana bilmir. Müəlliməsi bir gün dərsdən çıxanda görür uşağın əlində çoxlu corab var. Deyir, niyə bu corabları satmamısan? Deyir, müəllimə, yaydı, corab getmir. Müəllim uşağı aparır evə, corabları götürür. Deyir, südlü sıyıq var, otur, ye, get. Uşaq yeyir, gedir, şans olur, uşaq ürək cərrahı olur. Asistenti gəlir kəkim, bir xəstə gətiriblər, qocadır, ödəməsini eləyə bilmir, amma ölür. Gəlir gör ki, müəlliməsidir. Deyir ki, əməliyyat stolunu hazırlayın, xalatımı gətirin. Asistenti deyir ki, axı ödəməsini eləyə bilməyib. Deyir, neçə il bundan qabaq südlü sıyıqla ödəməsini eləyir.